Dəyərli izləyicilər, təcil olaraq satılan 3 otaqlı əşyalı bir həyət ev çəkib sizə təqdim edirik. Evimiz yerləşir Masazırda Şok Marketin arxası. Qum bazarına yaxın bir məsafədə, yəni avtobus dayanacağından 150-200 metr məsafədədir. Evimizin belə bir həyəti var. 3 otaqdır, kürsülüdür, əşyalı olaraq satılır, təcili satılır. Qiymət çox əla bir qiymətdir. Evimizin həyətini görürsünüz. Belə qəşəng səliqəli bir həyəti var. Avtobus dayanacağına yaxındır. Ev ümumi bütün otaqlar döşəmə istipoldan ibarətdir. Evdə bütün əşyalar qalır. Həyətə bir maşın sığacaq qədər həyəti var. 3 otaqlıdır. Deməli, daxil olaraq ilk öncə burada bizim sanitar qovşağımızdır. Təmirini görürsünüz. Sağ tərəfdə bir yataq otağı. Bütün əşyalar qalır, qeyd elədim. Gördüyünüz bu evin satış qiyməti 63 min manatdır. Real alıcıya endirim olunacaq. Bu bizim evimizin ikinci yataq otağı. Burada da olan mebellər, əşyaları qalır. 3 otaqdır, kürsülüdür. Sənəd qiymətləndirmədir. Su, qaz, işıq alıcının adına keçirilir. Bir də bələdiyyə sənədi, yəni qiymətləndirmə sənədi alınır. Və qonaq otağı da, qonaq otağının baş tərəfində studiya tipli mətbəxdir. Burada da görünən bütün əşyalar qalacaq. 3 otaq 63 min manat. Masazırda Şok Marketin arxası Qum bazarına çox yaxın bir məsafədə yerləşir. Hündür bir ərazidə nəmişlik yoxdur. Evlə bağlı əlavə nəsə sual olarsa aşağıda sağ tərəfdə bizim əlaqə nömrəsi var. Zəng edib məlumat ala bilərsiniz.